Bura gələnlərin bəziləri neft daşlarını 7 gəmi adası, bəziləri dünyanın 8-ci möcüzəsi kimi kəşf ediblər. Mənsə onu belə kəşf etdim. Görəcəyiniz əhvalatda mənim elə bir əhəmiyyətli rolum olmamışdır. Mən buradakı adamların işdən sonraki həyatının adicə şahidi olurdum. Bu adada tanış olduğum adamların sevinci, mübahisəsi, zarafatı sahildəkilərə nisbətən mənə başqa cür, həm də bir qədər sərt göründü. Elə adanın özü də bütün yer üzündə olan adalardan, cəzirələrdən xeyli fərqlənir. Düzdür, burada da yük maşınları, avtobuslar, matavozlar, avtokranlar gəzir. Buranın da öz limanları, təyyarə meydançaları, böyük şəhərlərdə olduğu kimi geniş küçələri, dar dalanları vardır. Bu yerlərə bələd olmayan adam, estakadanın qol budaqları içərisində başını itirir. Bəzən də azır. Bəli də, xatıya düşmədim. Hey! Niyə hay vermirsiniz? Niyə çığırırsınız? Deyərsən azmışam. Günün gün orta çağı. Çıxdım biraz özümə havaya verim. Azdım. Qəribədir. Xanım qız, əsas biçənizin adı nədir? Haran istəyirsiniz? Meymanxananı. İşə baxayım, özünüz bu yollarda azmırsınız. Mənimlə yanaşı niyə gedirsiniz? Nə olar ki? Mən sizi tanımıram. Neynək, tanış olaq. Mənə gələn siz yaxşıca bilmirsiniz. Adaqlığınız qısqancdır. Bəli. Samiyə. Hava haqqında əstəlik məlumat almısan? Almışam. Sabah dənizə çıxmaq olar? Deməli qərarın qətidir. Hə. Amma cəmaat deyir ki, Kəmranda təqsir yoxdur. O quyulara diriltmək olmaz. Əlbəttə, ora çox çətin sahədir. Amma əgər adam biraz artıq səy göstərsə, həmişəkindən artıq. O quyular dirilər. Özü xatıya salma, Məryəm. Axı, sənin ürəyin mənim üçün yanmır. Kəmran üçün. Bütün təqsirlər onun özündədir. Hər şey onun üçün müvəqqətdir. İşte. Sən də. Elə sən özün də onu sevirsən. Yox, yox, sevirəm. Belə də iş olar. Bəs o kimdir? Avaranın biri, azıb. Bəlkə onu ötürəsən? Hara getməlisiniz? Mehmanxanaya. Gəlin. Bu Samiyə mənə biraz qəribə təsir bağışladı. Nədənsə mənə belə gəlir ki, onun bayaq adını çəkdiyi oğlana bəslədiyi hissilər ciddi deyil. Bəlkə də o səmimiyyətlə sevmək istəyir. Amma hələ özünü aldadır.
O öz məhəbbətini uydurmuşdur. Bəlkə mən səhv edirəm. Axı mən də səhv edə bilərəm. Elə bura gəlməyi də səhv iş görməmişəmmi? Məndən qorxursunuz? Bəs onda niyə yaxın gəlmirsiniz? Ne bileyim, biriniz qovursunuz, birini çağırırsınız. İhtiyar sahibisiz. Gəlin bir yerdə gedək. Gəlin. Salam Derya, salam! Yorul gəlin! Bura təcrübəyə gəlmisiniz? Yok, işlemeye. Nə işində? Bilmirəm. Ne tapşırsalar? Sənətiniz nədir? Bilmirəm. İndi bilmirəm. Maraqlıdır. Bilmək olmaz. Burada işinizin adı nə olacaq? İşimin adı. Elə sizi götürək. Sizə nə var ki? Dənizə çıxıb dalğalara sinə gələcəksiniz. Şücaət göstərəcəksiniz. Ölü quyuları dirildəcəksiniz. Elə bilirsiniz bu çox asan işdir. Ha, asandır. Çünkü siz işinizin adını bilirsiniz. Ama mən bilmirəm. Başa düşdünüz? Çox sağ ol. Değmez. Sen ölümden kurtardın, sen de beni brigadıdan kovursan. Evet oldu. Xahiş edirəm bu oğlanı ötür. Oldu. Deyəsən azıb. Estakadoda çəkmək olmaz. Hara gedirsiniz? Mehmanxanaya. Gedək. Vaxtımız yaman gətirdi. Sabah relaksiya qayıdıb əntiqə bir roman uyduracaqsınız. Patron! Məryəm Əliyeva geridə qalmış briqadaya keçir. Axı bu indi moddadır. Yeni texnologiyanı tətbiq etməyə, avtomatlaşmaya xor baxan keçmiş brigadir Kamran Babayin səhlənkarlıq ucbatından bərbada düşmüşsə, planı ödəyə bilmir. Bu da kim yavrusudur? Yəni bu belə deyil. Qətiyyən. Və sonda niyə narahat olursunuz? Siz dəlilər haqqında eşitmisiniz? Bəzi lətifələr. Elə dəli var ki, qışqırır, cırma atır. Bu o qədər də qorxulu deyil, satmaq asandır. Amma o qızın boynuzu içərisindədir. Elə bil osunludur, suda da poxulmur. Yazın. Ölümə, fəlakətə meydan oxuyan Məryəm. Bilirəm, belələrini şirtməkdə mahirsiz, yazın. Sizə kim dedi ki mən yazışıyam? Və sonda niyə burada verillənirsiniz? Sizə demədilər. Mən azmışam. Odur, mehmanxana. Bura bizim neft adasının mərkəzidir. Baxın, görün nə gözəl mənzərədir. Göylə dəniz arasında polad dirəklər üzərində ucalan güllü çiçəkli neft səltənəti. Burada estakadanın uzunluğu 150 kilometrdən artıqdır. Suyun dibindən bizim dayandığımız yerə qədər olan hündürlüyü isə 20 mərtəbəli ev ucalığındadır. Bu gözəl adada 28 millətin nümayəndəsi olan 4000-ə yaxın neftçi yaşayır. Özü də bizim buradakı neftçilərin çoxu ali təhsilli mütəxəssislərdir. Bura ilin azı 300 günü tufanlı və qasırğalı olur. Ətrafınıza diqqətlə baxın.
Sonra gəl. Necə gedəsən? Gah səhər işləyirsən, gah axşam. Gəl, nə olar? Sənə nə var ki, axşamlar boşsan? Üçdə. Yox, dörddə. Onu yaparım o başa. Yox. Ay kız Fazil'i görmemişsiniz. Görməmişəm, yoldaş Palyakov. Sen nece? Yox, görmürəm. Aparın aşağı. Bəlkə şəhərdədir. Bala, axı bir ay da keçdi. Hanı bu innabı rəqsi? Üzr istəyirəm yoldaş Balako. Bilirsiniz, innabıda hər barmağın özünə məxsus hərəkəti var. Belin, gərdanin, sifətin, qolların öz rolü var. Hələ gözlərin sürməsini demirəm mən. Bura bax, bu innabıda nə var ki bunu 3-4 aya öyrədə bilmirsən? Axı bu nə böyük iş oldu, məni bir başa sal görün. Üzr istəyirəm yoldaş Balako, bir dəqiqə. O ki siz bu saat mənə göstərdiniz. İnnabı deyil. Nədir? Nə? Yox, Mirzəyidir. Mirzəyi. Mirzəyi rəqsimdə əllər elə bil adamı çağırır. Özü də ki, gəl, gəl deyir. Dikkat edin, bakın. Ha. Gəl, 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 gəl. Amma innabıda, ha, əllər elə bil adam itəliyir. Özü də ki, get, get deyir. Get, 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 get. Məncə onu çox gözləməli olacaqsınız. Siz kimsiz? Heç bir şey başa düşmürəm. Sizi nə vəzifəsinə göndəriblər? İnzibatçı, yoxsa rejissor? Sizin sənəcamıza gəlmişəm. Nə iş bacarırsınız? Nə deyim, heç bir şey. Necə yəni? Diplom işim qəbul olunmadı. Eləysə sizi niyə bura göndəriblər? Sizcə mənə akademik tiyatroda saxlamalıydılar. Onda axı niyə sizə bura təyinat veriblər? Ona görə ki, 5 il bundan əvvəl məni institutdan qovma ağıllarına gəlməyib. Onların yumşalıq ucundan ömrümün 5 ilini itirdim. Bu vaxt ərzində mən yaxşı bir mühəndis, həkim, aptekçi olardım. Oyunuma qoydular ki, böyük talantım var. Yaxşı bəs əslində? İstedadsızam. Belə də iş olar. Ən vacib bir sahəyə elə adam göndərirlər ki, heç özü də bilmir ki, əlindən nə iş gəlir. Sizə gözəl bir çıxış yolu göstərim. Nə yol? Məni qəbul eləməyin. Qayıdım evimizə. Nədənsə siz mənim ürəyimə yatırsınız. Səhv eləməyin. Mən düz adamam. Bax, elə buna görə də xoşuma gəlirsiniz. Axı düzlük sənət deyil. Qol çəkin, gedim. Qoy hələ biraz fikirləşim. Durun gedək bizim saraya tamaşa edin. Gəlin. Hoş gördük. Axı niyə qızlara rəqs öyrətmirsiniz? Bu sirridir. Sirridir. Hər kəsənin öz sirri var, qadası. Sizin də. Qəribədir, mənim nə sirrim var? Bəyənmədiniz bu adamı. Həkim, nə istəyirsiniz? Nə danışırsınız? Bura aləmdir, bilirsiniz. Vertolyotdan baxanda, bu ada polad bir ağaca oxşayır. O gəmiyə oxşayır. İşdən sonra gözlərimiz sahilə axtarır. Bir qarış yerdir. Darıxırıq. Yer göydəki sudur. Elədir. Gör o kobud brezent paltar içərisində nə gizləndirmiş. Bura bax, təkçi məndə darıxmırsan, ha?
Sana bir işim düşü bakayım. Hey! Hey! Bura gel! Tez ol, ipi aşkarım. Geç otur. Siz heç ömrünüzdə gördüyünüz, yaşadığınız şəhərlərə belə aşağıdan baxmısınızmı? Mən bu qəribə adanı övzili üzərində, polad dirəklər üzərində seyr edirəm. Mənə belə gəlir ki, o havadan aslı qalmışdır. Elə bil, kosmik bir adadır. Bugün yola düşə bilərəm. Ne olur bakayım? Bugün istirahat günüdür. Bir de ki, niye tələsirsiniz? 5 ilini bitiren 5 gün için ağlamaz. Axı bura mədəndir. Camaat gecə gündüz neft çıxarır. Burada bizim işimizin əhəmiyyəti yoxdur. Bizim işimizin ehemmiyeti yoktur. Siz bu hükmü çok asanlıkla verdiniz. Necə ki? Her ayın 15 gününü onlar burada yaşayırlar. Deməli taleyini həmin adıyla bağlamış adamların ömrünün yarısı burada geçir. İnsan harda olursa olsun onun hayat saati işleyir. Ömür keçir. Deməli bu hayat çok mənalı, qəşəng olmalıdır. Burada nə vaxtdan işləyirsiniz? Mən bu adamlar üçün çox az iş görmüşəm. Nə bilirsiniz ki, mən çox iş görə bilərəm. Öz haqqımda hər şey açıb sizə dedim. Siz öz noksanlarınıza vurulmuşsunuz. Varını verən utanmaz. Deməli mənimki belə gətirib. Birden sizi bırakmadım. Onda mən özüm gedərəm. Axı sizin için yaxşı düşmez. Bilirəm. Ne olar ki? Yaxşı yol bala. Ama partiya deyir ki, bizim adamlar mütləq hər tərəfli inkişaf etməlidirlər. Bu işte sizin köməyiniz çox ola bilərdi. Uy! Safiye! Bak yine! Bronza, mən bronz 17-yəm, mən bronz 17-yəm. Ben bronzayım, bronzayım. Tez olun mədən müdürünü verin. Bu dakika. Yoldaş kapitanım, sizi 11-25 nömrəli buruq istəyir. Bronz 17, danışın. Bu ne demektir? Onun işidir. Beni gören kimi elimden tutacak ve diyecek. Utanmasın biri utanmaz. Vallahi mən dərməmişəm, qulamda. Belki. Belki diyesen bu gülleri kim derir? Aa cemaat! Gözünüz aydın! Ahırki gül oğrusu ele geçti! Əslanı yaralayıblar. Nə yapışmısınız bu qızın yaxasından? Güllər ona mən vermişəm. Ah yezik! Torpağı bura 100 kilometre otaydan getirirler. Ada, aya vara! Onu bilirsen ki burada gül bitirmek nefs çıkartmadan çetindir. Daha eləmərəm. Hara apar Romi? Çok uzağa aparabilmez. Görmürsen her yansıdır.
bundan ağıllı bir iş göre bilmezdin. Axı nə olub? Görmürsən qoca o güllərin üstündə necə əsir? Dedim ki, mən dərməmişəm. Deməli mən dərmişəm. Bəs kim dərir? Axı mən səndən başqa heç kəslə görüşməmişəm. Heç mənlə də görüşməməliydin. Kəmran, indi bu barədə danışmaq gec deyil. Yox, gec ola bilərdi. Yox, mən səhv etməmişəm. Validə, at hara belə tələsirsən? Teplopod nə vaxt yola düşür? 15 dəqiqədən sonra. Deməli gedirsiniz. Əcəb eləyirsiniz. Uşaqlar, Madərşah dövrü başlanır. Salam uşaqlar! Görəsən tullanacaq? O kəllə çaxdan. İndi mən bildim siz hansı yuvanın quşusuz. Ötən sizi yoldan çıxarır. Siz də maymaq kimi onun ağzına baxırsınız. Belə çıxır ki, ötən mənəm. Sən? Mən ancaq öz briqadirimin dediyini eləyirəm. Keçmiş briqadirin. Üzr istə Kamran. Kamran üzr istə. Necə olsa briqadirimizdir. Həm də qız xeylağıdır.
Düz üstə, bəlkə bir qədərimiz səni bağışladı. Tərpən də. Niyə gəlmirsən? Belə yaxşıdır. Gəmi getdi ki. Gecikdim Fazıl. Deyirsən darıxmısan, get biraz gəz. Həvəsim yoxdur. İstəyirsən özün get. Varam belə bacıya. Yox. Deyərsən gedəcəksən. Yenə odur. Yox, o deyil. Bəs kimdir? Bilmirəm. Yoxsa bu aralarda gözə görünməz adam Zühredir. Pəncərəni bağlamaq lazımdır. Yoxsa bu gözə görünməz adam məni bütün mədəndə biyabır edər. Meryem Aliyevan'ı göreniniz olmayayım. Gəzəyirsən qadıya get. Bu oğlanın derdi neydi? Nedense Meryem'in sözlerini hatırladım. Adam biraz artık səy göstererse, həmişəkindən artıq. Çəkil yoldan. İçmisən. Şəhərimizin qanununu pozmusan. 3 gecədir yatmıram. Başın yaman qarışıb. Üzvü qırxmağa da vaxt tapırsan. Sən Məryəm, istədiyinə nail oldun. Nəyə? Əvvəl sən mənim üçün yox kimi idin. İndi bilmirəm mənə nə olub. Bəlkə vurulmusan. Dəli kimi. İstəyirəm səni yaxalayıb dənizə atım. Belədir. Deməli, indiyə kimi heç kəs mənim qədər səni maraqlandırmayıb. İşə bax. Deyəsən mənim baxtım açılıb. Hə. Hansı qızı görürəm elə bilirəm sənsən. Doğrudan. Deməli, Nərminəni, Ceyranı, Samiyəni də görəndə. Sən hər şeyi bilirsənmiş ki. Bilirsən, ağlıma qəribə bir fikir gəldi axı. Yoxsa sən məni qısqanırsan? Elə bu qalmışdı. Çox sağ ol Nadir. Senin yerin sirktir Meryem. Akşamınız xeyir. Aa, getməmisiz? Getməməmin səbəbkarı sizsiniz Meryem. Mən? İndi sizi başa salaram. Daha burada kalıram. Bir məhəbbət dastanı yaratmaq için beni kömək etməlisiniz. Axı mən? Ben hiss edirəm ki, hökmən siz olmalısınız Meryem. Heç bir şey başa düşmürəm. Nə demək istəyirsiniz? İstəyirəm ki, siz bu Verona'nın Juliet'ası olasınız. Necə? Mən Julietta. Bu Verona'nın.
brigada tapşıra bilmərəm. Axı niyə? Sən bilmirsən, o öz sahəsini nə hala salıb. Ağın çıxarıb. Gündə təzə quyu istəyir. Axı onda plan asan da olur. Köhnə quyuları bərbad eləyib. Elə bilirdim Məryəmin sağ əli olacaqsan. Amma sən ona düşmən oldun. Mənə brigada verin, onda görərsiniz. Görürəm şəstivə toxunub. Gecə ayılmısan. Qazmaçı göndərə bilirlər. Xeyr, biricə onu görməzsiniz. Axı məndən nə qəhrəman. Mənə heç briqadada qızmırlar. Bəlkə qazmaçı gedəsiz. Bacarmır. Xasiyyətimi dəyişə bilmirəm. İstəyirsiniz bu saat deyim fikrinizdən nə keçir? İnsan yer cazibəsindən güclü çıxa bildi. Amma öz cazibəsindən güclü çıxa bilmir. Əgər bunu bacarsa, insan nə qədər yüksələ bilər? Demək çox asandır. Mən hiss etdim ki, o qazmaçı gedəcək. Bəyənmirsiniz? Çox duz tökmüsən. Şirin suyumuz qutarıb, xoraya mineral suda pişirmişəm. Bəs çıxırtma? İstəməz. Gel. Gel yat. Tufan gözlənir, tufan gözlənir. Dənizdə olan bütün qayıqlar, buruqlardakı fəhlələri dərhal adaya daşımalıdırlar. Təkrar edirəm, dənizdə olan bütün qayıqlar, buruqlardakı fəhlələri dərhal adaya daşımalıdırlar. Tufan gözlənir. Qazma necə gedir? Yoluna düşüb. Merhaba yoldaş babay. Çox yaxşı işləyirsiniz. Necə deyim? Amma biz də gərək insaflı olaq. İcazə verin, biraz da qalım. 20 gündür ki buradasınız. Heç kəsə maneçiligim yoxdur. Azuqəmiz də qutarıb axı. Deyəsən, mən sizin ürəyinizcə deyiləm. Qazma işində sizin payınız yoxdur. Axı niyə adaya Muhtar getmək müəllim. istəmirsiniz? İndicə xəbər verdilər ki, tufan gözlənir. Lap yerinə düşdük, hazırlaşın. Bəs siz? Bu tufanı çoxdan gözləyirdim. Görək bizim bu sınaq qurğusu tufanı necə davam gətirəcək. Çox maraqlıdır. Ha, xodda!
Çıx burdan. Doğru deyiblər, iki qoçun başı bir qazanda qaynamaz. Əvvəl briqada, sonra ada, indi də dəniz. Yeri göyü bizə darısqal gəlir. Kim deyər ki, bu qız mənə elan eşq edəcək? Benvolio, Buradayım. Mercutio, texnikumdadır. Yaxşı, Daya hanım. Növbəni təhvil verir. Bəs Lorenzo? Dənizdədir, layf atladılar. Bugün də adam az gəlib. Məryəm dedi gözləməyəsiz, bir qadadaşları sahmana salmayınca gəlməyəcək. Bəlkə mənim üçün başqa Julietta tapasınız. Niyə? Məryəmi bəyənmirsən? Yox, niyə ki? Plan ödəyən, təhsilini artıran, hər şey ürək yandıran, ictimaiyyətçi bir qızı bəyənməmək günah deyil. On yedinci. Ha, rejissor. 40 ton, buyurun. Ha, işləriniz necə gedir? Siz ki bilirsiniz. Siz qəribə adamsınız. Ne için başka bir kız axtarmırsınız? Mənə Məryəm lazımdır. Bura baxın. Sizdən gözüm su Necə ki? Ne bilim. Birden kızı yoldan çıkararsınız. Şeytan işidir. Əsas məqsədim də budur. Deyəsən iştahınız çok büyüktür. Ama bilməlisiniz ki, bu saat kız çok ciddi işle məşğuldur. Qoymaram ki ona mani olasınız. Sizcə, məhəbbət ciddi məsələ deyil? Mən o kıza yaxşı bələdəm. O ancaq bircə şeyin vurgunudur. O indi başqa aləmdədir. O nədir? Siz çəkilin, mən özüm bacararım. Yox! Gəl olun! Nə ilişib qalmısınız? Gedin! Çəkilin deyirəm! Elə də tufan olar. Biz öğrenceli, gel gedək. İndi onlar 104-100-dədirlər. Daha ne istiyorsan, şiariye veripler. Aferin Meryem, ot parçası. Nə afərin? Axı onlar 4 gündür dənizdən qayıda bilmirlər. Ürəyini üzmə, her şey düzələr. Bu quyu da düzəldi. Yaxşı. Romeo. Hayıf ki sen Doğrudan Romeo da hayır. Sənə nə də? Elə də Romeo ola. Bəlkə sənin kimi olmalıdır. Mənə nə olub ki, mən o rolu əzbərdən bilirəm. Bura bax, gəlsənə sən o Nazimlə tanışasan, o yazığın başına ağıl qoyasan ha. Nə olub ki? Nə olacaq? Məhəbbət Kamranı dəli eləyib. Bunu kim eşitsə, gülməkdən laf öləcək. Dostum, inan ki, mənim bu ürəyim... Replika. İnanıram mən. İnanıram mən. Mənsə inanmıram. Sizə nə olub? Onun nəyi Romeo'dur? O yalan danışır. O sevə bilmiş. Neçə qıza elan eşq edibdir?
Özündən soruşun bir. Ha, onu da deməliyəm ki, eşqin tərsavanda ola bilinməz. Romeo da Juliettanı görməmişdən əvvəl biraz yelbeyin idi. Tanış qızları az değildi. Mənə belə Romeo lazım deyil. Mənə də belə Julietta lazım deyil. Mən bir vaxtlar teatrın yardım heyətində işləyəndə eşitdiyim bir söz yadıma düşdü. İstəyirsiniz deyim? Rejissor özünü rol verəndə göstərir. Nə demək istəyirsən? Onu demək istəyirəm ki, rejissorumuz hər yetəndən Romeo'yu çıxarmaq istəyir. Özünüz görürsünüz, bir şey çıxmır da. Görürsünüzmü Məryəm? Çoxları mənə inanmırlar. Elə bilirdim mənə kömək edəcəksiniz. Sizsə mənə mani olursunuz. Mən inanmıram ki, o Romeo'dur. Siz görmürsünüz. Onun gözlərinə baxmırsınız, qorxursunuz baxmağa. O sevir, sevmək istəyir, amma siz onu nə üçünsə günahlandırırsınız. Romeo, Tibalt'i öldürmüşdür. Juliettanın qardaşı Tibalt'i. Julietta ise onu bağışlayıb. Neçə vaxtdır ki, mən sizi yüksək duyğular aləminə çağırıram. Julietta məhəbbətinin böyük qəhrəmanlığına çağırıram. Neçə vaxtdır? Bu zaman ərzində mən sizin bütün işlərinizə bələd olmuşam. Sizin kədəriniz, sevinciniz mənə əziz olub. Sürətli qazma, estakadalar, neft layları mənə nə qədər mehribandır. Bu vaxt ərzində mən dönüb neftçi olmuşam, amma siz Julietta ola bilmirsiniz. Romeo, dostum, inan ki bu ürəyim. Julietta, oğurlu gül ilə elan eşq olmaz. Məryəm hardadır? De burada. Zarafat vaxtıda 62-cidə tıxaca rast gəlmişik. 62-cidə? Artıyor. Özüm gedərəm. Ezo! Bu əzza varanı hardan tapmışsınız? Yatmışsan nədir? Ezo! Kaldı! Kaldı! Bu nə həngamədir? Kənar adamlar burada niyə əl qol açıb? Hanım kız salam vermeyi unuttu. Onu başa salın ki mənsiz burada bir ay çapalayardı. Kaldı! Sən nə əzilirsən? Sən də ondan soruş ki, bunu bu hala kim salıb? Her şeyden evvel çok sağ ol demeliydiniz. Elə bu qalmışdı. Yox, indi biz buradan tezliklə qurtara bilməyəcəyik. Yine geldiniz. Geldim. Bura bakın. Belki siz tiyatronuzda benim için de bir rol tapasınız ha? Bir iki kelime söz olsa bəsdir. Bir başa düşün. Axı burada mənim işim də neft çıxarmaq kimi vacibdir. Ben ne edebilirim? Onlar bu saat 62-cidədirlər. Düz 12 gündür. Bütün planlarımız pozulur. Axı sizin kimi benim de planım var. Onlar gerek 62'de təmiri gələn ay başlayaydılar. Buna göre de ben yeraltı təmir brigadasını avqust ayına planlaşdırdım. Məryəmin belə cəld tərpənib bir ay irəli düşməsində kimi təqsirləndirmək olar. Yaxşı. Mən onlar için yeraltı təmir brigadası taparam. Yerin altından taparam. Axı sizin de işiniz neft çıxarma kimi vacibdir. Axır ki mədəniyyət sarayımız hərəkətə gəldi. Sən təlimçi tapmışsın, ha? Bəli, çox çətinlik. Aferin, dirəksiz. Budur? Bəli. Dayanın. Onun kürəyi mənə tanış gəlir axı. Bir dəqiqə. Bəlkə əvvəl rəssamın işlərinə baxasınız. Bağışlayın. İrəli, hücum! Sola, sağa, vur! Bir də, hə! Vur! Hə! Aferin. Bəyənirsiniz? Mənə bax. Orada öz işin qalıb başlı başına,
burada mənim üçün qılınc oynadırsan. De görüm, niyə rəqs dərnəyi işləmir? Niyə? Bu şəraitdə Nə şəraitdə? De, mən də bilim. necə olsa axı hər tərəfimiz sudur. Suyun bura nə daxili? Qızdırmalısan? Danışdı. Bura gəl. Fazil, nə olur? Belə bir tərsən, Necə? Bir tər. Ha. Bəlkə bizim bu adamlar sənin xoşuna gəlmir. Niyə ki? Gözəl adadır. Onda mədəniyyət sarayını bəyənmirsən. Niyə ki? Gözəl saraydır. Onda yəqin bizim qızları bəyənmirsən. Qızlar, siz nə danışırsınız? Buranın qızlarından heç Bakıda da yoxdur. Yaxşı, bəs niyə bizim qızlara rəqs öyrətmirsən? Bu sirri mənə aça bilərsən, ya yox? Niyə? Bilirsiniz? Sevmirəm mən bu rəqsi də. Heç nə başa düşmürəm. Axı nəyə meylim var? Bilirsiniz, necə deyim? Uşaqdan mən çox davakaram. Nəsə? Davakar. Mənimki davalı kinolardır. Qılınc oynatmaqda elə qabağıma çıxan olmayıb. Amma anam aparıb məni rəqs məktəbinə verdi. Onda sən xataşar adamsan ki. Elə deyirlər. Bir baxın. Dayan. Bir dəqiqə. Onda bəs nə üçün? Ada, yenə bu hara yox oldu? Ayğı tekrar. Samiye. Bəli, bu saat. Gəmi 1 saat 40 dəqiqədən sonra orada olacaq. Bəli.
Çox sağ olun. Yeraltı təmir briqadası üçün. Çalışaram, ona inanam. Yenə çalışaram. Başlayın Meryem. Salam Kamran. Salam. Sözüm var sənə. De gelsin. Burada adam çoxdur. Onlar mənə mane olmurlar. Buyur görək ne demək istəyirsən. Sözüm odur ki, bəlkə təqsir məndə olub. Deməli indi inanırsan mənə. İnanıram. Gedək. Hı. Ne üçün? İndi də mən inanmıram. Ondan vəfa gözləmə Məryəm. Bu da 8. kuyu. Başa düşürsən sən neynəmisən? Yox, bu heç nə başa düşmür. Axı bu elmin qələbəsidir. Sizin qələbənizdir. Bizim qələbəmizdir.
İndi bu denizin derinliklerine attılar. Estekadanın budakları kurukları birleştirecek. Artiste ateşin selamlar. He. Kamran gelsene gücümüzü sınayak ha. Oğlum nerede da değilim hiç söndü. Ora bak. Ha? Tez 107.'ye. Cabbar, tez ol qalx yuxarı. Ne oldu bakın? Görmürsən təzə qalxır? Ne olsun ki kalkın? Ha necə nə olsun ki? Ha nətər adamsan? Səhərəcən açıq fantan ola bilər. Şimdi ben öz növbəmi işləmişəm. Xəbər verər çıxıb özləri düzəldərlər də. Ada bu quyu, ada ay zırrama bu quyusun üzü ağardı, planımızı doldurur. Eğer üreyin çok yanırsa çık yukarı özün düzelt. Ax, mən o biri buruqlara da getməliyəm. Eynən dalımca katil göndərsinlər. Bəlkə cəmaatı bıraxağa geçsin. Polakovun əlindən bilmirəm ora qaçım. Nazım müəllim, çox çətin işdən yapışmısınız. Niye Fazil? Yergeysıdır. Burada her şey demirdən, polatdandır. Lap kosmik adı yoxşur. Suda gəzirik. Suda yatırıq. Elə bil ki, bura başqa bir planetdir. Hey! Seferin aranı. 107.'ye. Kamranın dalınca. Ora sefer gitti ki. Ben özüm göndermişim. Motoru söndü. Qademin nə bədmiş, ay Fazil. Rəqslərdən bir şey çıxmadı, Nazimi də ki, yarda bilmirsən. Taksir Kamrandadır. Kamranda, Bəli, bu boyda adada ona əvəz tapılmır. bilirsiniz. Nazım istəyir subut eləsin ki, bizlərdən kim istəsə qəhrəman ola bilər. İndiki belədir, nə yapışmısınız Kamranın yaxasından? Boyanda başqa bir oğlan tapsın. Yo, elə olsa Nazimdən heç diz çıxmaz axı. Ne üçün? Ne için? Çünki Kamran qəhrəman olmaz. Danışdı. Bura bax, Nazimə de ki, o Kamran bugün də gəlməsə, günü sabah mədən rəisi ilə danışacağım. Sizin bütün planlarınız alt üst olacaq.
Meryem'in gözlerine fikir vermişsən. Görürsən o kız ne kadar değişik. Cabbar! Sen burada ne inirsən? Beni buraya eşkin kanadları getirip çıkarım. Təəccüb eləməzsən. Daha sen Kamranı burada görebilmeyeceksin. Ürəyimi boşalttın. İndi də mənim sənə bir-iki kəlmə sözüm var. Kamran! Ana, ne diyorsun ha? Düz deyirsən, paltar hayıfdır. Sayın. Çıxar bunları. Necə çıxarım? Axı kızın yanında ayıptır. Bəs bu görkəmdə qızın yanına gəlməyimin təqsiri səndə deyil. Sayın. Kamran, axı buradan şalvarsız necə gedim? Necə gəlmişsən elə də gedərsən. Kamran! Bu ne demektir? Bu defa dişim baş tutmadı. Ne bura Verona'dır, ne de onlar Romeo ve Juliet'te. Bu paltar da onlara dardır. Yok dostum, bu məğlubiyyət deyil. Filosoflardan kimsə deyib hər şeydən yüksək, gözəlliyi duymaqdır. Məhəbbət gözəllikdir. Onların bunu duyması için siz çox çalışdınız. İndi onlar əsl məhəbbət dastanının qəhrəmanlarıdırlar. Niye dinmirsən Məryəm? Heç olmasa bir sözdür. Məryəm! Danış! Məryəm! Məryəm!
Bəziləri buranı 7 gəmi adası kimi, bəziləri dünyanın 8-ci möcüzəsi kimi kəşf etmişlər. Mənsə onu möcüzələr adası kimi kəşf etdim.